Rəssam Ülviyyə Musayeva Facebook sosial şəbəkəsində Cəlilabad rayonunun Göytəpə şəhərindəki antisanitar vəziyyəti əks etdirən görüntüləri paylaşıb. Belə ki, kadrlarda çayın yaxınlığında məişət tullantılarının olduğu görünür. Tullantılar nəinki çayın kənarındadır, həm də çaya atılıb. Bura böyük bir poligondur, ətraf mühitdə nə baş verdiyini görür. İnsanlar ətrafı zibilləyirlər, çünki zibilləri atmağa başqa yerləri yoxdur, deyə Musayeva bildirib. Ülviyyə Musayeva bu ərazinin xəstəlik mənbəyi olduğunu da vurğulayıb. O, müvafiq dövlət qurumlarını problemə reaksiya verməyə və tədbirlər görməyə çağırıb.